Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev ötən gün keçirilən rəyasət heyətinin iclasında Tarix İnstitutu ilə bağlı sərt fikirlər səsləndirib. Qurum rəhbəri sözü gedən institutda qeyri-sağlam iş mühiti olduğunu qeyd edib. Tarix İnstitutunun baş direktoru, Tarix Elmləri doktoru Professor Kərəm Şükürov isə ötən gün Ramiz Mehdiyevin fikirlərinə sərt reaksiya verib. O, Azərbaycan Milli Elmlər Akademiyasının prezidentini məişət səviyyəli intriqalarla məşğul olmaqda ittiham edib və bugün yanvarın 21-də tutduğu vəzifədən həm də Ramiz Mehdiyevin rəhbərlik etdiyi Azərbaycan Milli Elmlər Akademiyası sistemdəki işindən istifa verəcəyini bildirib. Məsələyə millət vəkili Fəzail Ağamalı da münasibət bildirib. O, bu barədə sosial şəbəkələrdə yazıb və Ramiz Mehdiyevi tutduğu vəzifəni tərk etməyə çağırıb. Bütün varlığı ilə işıqlı milli insanlarımıza qənim kəsilən Boz Kardinal nəhayət daha bir təmiz imic olan professor, görkəmli tarixçi alim Kərim Şükürovu hədəfə alıb. Utanmadan, usanmadan özünün fövqündə dayanan alimi mənəvi repressiyaya hədəfləyib. Yetər, Ramiz Mehdiyev, paltonu götür və o müqəddəs ocağı tərk elə, deyə millət vəkili qeyd edib.